Blenderim yandı deyəsən. Əti çox yağlı idi. Əti qaynadıram biraz. Yağa pişənə qədər. Burada da daha sonra badımcanları qızardacağım. Pomidorların içərisini çıxartmışam. Badımcanları belə yarıb içərisini duzlamışam. Atı suyları çıxsın, sonra bunlar da qızardacağım inşallah. Atı suyu çəkilir, bir qədər yağ əlavə edirik. Artıq yağ qoyub bunu götürürük. Altını söndürürük. Bura əlavə edirik. Biraz noxud. Burada həm çəkilmiş soğan, həm də reyhan var, doğramış reyhan. Bunu da əlavə edirik bura. Bura əlavə edirik duz. Toz qarabibər. Çox az sarı kök. Ərzaqların içərisini belə duzluyuram. İçlik də belə oldu. Əsas ana malzeməsi reyhandır bunun. Yəni ətdən sonra reyhanı bol olmalıdır. Əti yığdıq ərzaqların içərisinə. Ən altda badımcanları, sonra biberləri, pomidorları yığdım. Və bura su əlavə etmirəm. Sadəcə pomidorun çıxan suyunu bura əlavə edirəm. Bir də ətin belə yağı qalır. Onu da əlavə edəcəm qazanın içərisinə. Hazırdır, getdi bişməyə. Burada da özümə bir stəkan çay süzürəm. Yemək pişənə qədər.